Salam, sabahınız xeyir olsun. Avtobazar Göyçay YouTube kanalının və Avtobazar Göyçay TikTok səhifəsinin dəyərli, hörmətli izləyiciləri, mən Sehran hər birinizi salamlayıram. Bu günlərim ayın 15 may 2026-cı ildir. Həftənin 5-ci günüdür, cümə günüdür. Saat 04:28-dir. İlk öncə cümə günü münasibətilə hər kəsi təbrik edirəm. Cümə gününüz mübarək olsun və səfərimiz Bərdə maşın bazarındadır. Keçən həftə Göyçay maşın bazarından çəkişimiz olmayıb. Bildiyiniz kimi mənim YouTube səhifəmdə də var. Yəni artıq 10K baxış var o videoya və hələ də baxış olur və kommentarlarda oxuyuram. Bildiyiniz kimi mənim qohumum olan nəinki kəndimizdə, həmçinin Azərbaycanda tanınan Milli Onkologiya Mərkəzində 18 il həkim kimi çalışan və belə deyək və 18 il çalışan və partlayış nəticəsində belə deyək partlayışın qurbanı olan Asif Nəsirlini itirdik. May ayının belə deyək 6-sında böyük boya başa çatdığı Göyçay rayon Qaraqdır kənd qəbirstanlığında torpağa tapşırıldı. Yəni ona görə mən bu həftə çəkiş eləyə bilmədim. Yəni bu həftə deyəndə keçən həftə çəkiş eləyə bilmədim. Artıq bu həftə mən çəkişlərimə davam eləyirəm. Bugün 15 may həftənin 5-ci günü Bərdə maşın bazarına yollanırıq. Həftənin 6-cı günü inşallah səhər gündə Göyçay maşın bazarından çəkişim olacaq. Nəsə, söhbəti uzatmıram. İnşallah Bərdə maşın bazarının girişindən sizlərə çəkişə davam edəcəm. İzləmədə qalın. Salam, sabahınız xeyir olsun. Bir daha Avtobazar Göyçay YouTube kanalının və Avtobazar Göyçay TikTok səhifəsinin dəyərli, hörmətli izləyiciləri, mən Sehran bir daha sizləri salamlayıram. Gəlmişəm Bərdə maşın bazarındayam. Artıq Bərdə maşın bazarının daxilindəyəm və daha da irəlilərə doğru addımlayıram. Seçim çoxdur, hər növdə maşınlarımız var. Amma ilk öncə sizlərə ön tərəfdən çəkiş eləyim. Gördüyünüz kimi seçimimiz çoxdur. Çeşka, Hyundai, Opel, Mitsubishi, burada bir Opel, burada bir 31'imiz var. Hyundai görürsünüz və hələ də maşınlar gəlməkdə davam edir. İçərilərdə də maşınlarımız çoxdur. Burada bir Vitamız var. Belə çəkib göstərəcəm. İnşallah ki daha içərilərə irəliləmirəm. Sizlərdən xahişim nədir? Videonu bəyənmək, kanala abunə olmaq. Videonun linkini dostlarınızla, tanışlarınızla maksimum səviyyədə paylaşmaq ki, burada mənə yeni baxış sayı, yeni abunə sayı deməkdir. İzləmədə qalın. İnşallah yəni çəkib göstərəcəm. Dəyərli, hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, 06 həvəskarları, sizlər üçün Bərdə maşın bazarında ideal bir 06 çəkib göstərəcəm. Qısa məlumatda maşın sahibindən alaq, sonra çəkişə davam edək. Salam aleyküm əmi, bazar olsun. Ya Allah. Başda. İli nədir? İli 91'dir. 1991 motor. Motor 11'dir. Niva valı ilə yığılıb. Aha. Karabka əla, most əla. 4'dür, 5'dir. Karabka 4. 4'dür. Motorda yağ yeməyi, Yox, karabkada atmağı, Əladır. difrində səsi. Hamısı əla. Yoxdur. Sizdə olarkən buruğu, udarı, dəyişən dekalı Maşında vurğudar yoxdur. yoxdur. Qiymət Qiymət 4400'e deyilir. 4400-ə deyirsiniz. Yəqin ki razılaşma olacaq. Yer olar. Telefon nömrəsi qeyd eləyək. 055 Aha. 748 Aha. 2359. Adınız? İsmail. İsmail əmmimiz. Maşına harda baxmaq olar? Ucar rayonunda. Ucar rayonunda. Hansısa bir maşınla Bartələ gedərsən əmicə. Olar, özündən aşağı Maşın qiymətdə 06, 07 fərq eləyir, yoxsa sırf 06, 07 olar. olar. Deməli İsmail əmmimizdən qiymət aldıq. Maşın üzdən 99, 2000, 2001-ə bənzəsə də maşınımızın ili 2001-dir. Motor 011 Niva valı ilə yığılıb. Karabka 4'dür. Difrində səsi yoxdur.
Motor, korobka əla vəziyyətdədir. Motor yağ yemir, korobka atmır. Baxırıq. 61 seriyası ilə də buradan ucar əhalisine atəşli salamlarımız olsun. Deməli, salon yaxşı vəziyyətdədir. Salon baxırıq, əla vəziyyətdədir. Yəni ayaqaltı işıqlarından belə var. Bir dənə burada mənim, siz də deyə bilərsiniz, bu buferin bu yeri nəzərimə çatdı. Böyük bir şey deyil. Maşın sahibi onun xərcini qiymətdə alacaq. Baxırıq, belə vəziyyətdədir və mühərrik yerin qaldıracağıq. İnşallah ki, mühərrik yerində çəkib göstərəcəm. Motorxana maşallah olsun, maşallah olsun. Motorxana əla vəziyyətdə, akkumulatoru təzə. Belə çəkdim, göstərdim. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyi İsmail əmmimizin telefon nömrəsinə zəng vurub maraqlana bilərsiniz. 16 haqqında. Hörmətli YouTube izləyiciləri, Mercedes 400 həvəskarları. Sizlər üçün Bərdə maşın bazarında Mercedes Y240 markalı avtomobilin çəkişini eləyəcəm. Maşın sahibindən qısa bir məlumat alacağım. Salam aleyküm qardaş, bazarı olsun. Dən qısa bir məlumat ala. İl neçənci ildir? 98. 98. Motor 2.4. 2.4 və ya biraz nə? Çövürüşmə motor deyirlər buna. 2.6-ya çövürüşü belə deyək. Avtomat korobka. Avtomat. Aha, hər hansı bir problemi. Problemin motor yağ azaldır. Yağ azaldır. Başqa bir korobkada atmalı. Korobka zaten hiçbir Belə problem. xadavoy sistemində falan. Havadır. Qiyməti nə demişsən ata? Sonu 7 yarım. Sonu 7500 manat. Telefon nömrə işlək. 070 Aha. 878 0045. 078 78 0045 adım Orxan. Orxan. Maşına harda baxmaq olar? Mingəçevir. Mingəçevir əhalisinə salam olsun. Orxan hansı bir maşınla Barterə gedərsə, Barterdir. hansı maşınla? Prius olar, dizel 400 olar. Dizel 400. Öz dəyəri və dəyərindən yüksək də olsa olar. Yüksək də olar da 1000-2000 1000-2000 civarında. Yəni dəyərindən 2000 yüksək maşınla da Barter mümkündür. Orxan qardaşdan məlumat aldı. 98 2.4 Viabraz motor. Avtomat korobka. Maşının bir dənə problemi motorda yağ acatma var. Qiymət də sonu bu günə 7500 manat. Real alıcıya təbii ki indirim, yəni olunacaq, olunmayacaq. Artıq Orxan qardaşın özü ilə məlumatlaşa bilərsiniz. Mingəçevir şəhərində yerləşir maşınımız. Barter mümkündür. Prius və dizel 400 markalı avtomobillərlə dəyərindən yüksək, yəni 2000 yüksəyinə qədər də barter mümkündür. Həmçinin dəyəri qiymətində arxada bir az yüklərimiz var. Qardaşlar oranı yəni baxırlar, eləyirlər. Ona görə də mən keçirəm ön tərəfə, ön sərnişin tərəfə keçəcəm. Sərnişin yox, ön sürücü tərəfə əstağfurullah. Daha sonra sərnişin tərəfdən təşkil etmişəm. 135.230 kilometr. Yürüyüş, avtomat sürətlər kutusu, salon yaxşı vəziyyətdədir. Salonda hər hansı bir problem nəzərə çarpmır və Orxan bir dənə qaldıraq mühərrik yerin zəhmət olmasa. Və gəldik mühərrik yerinə və 2.4 Viabraz motor. Motorda bir dənə problem yağ azaltmadır. Başqa yəni problemi yoxdur. Sizə də bu maşın maraqlı gələrsə 50 seri inandı bu arada deyim. Sumqayda əhalisinə də buradan atəşli salamlar. Sizə də bu maşın maraqlı gələrsə Orxan qardaşın qeyd elədiyi əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz. Bu 400 haqqında. Hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, özünə bezdetal 06 alıb sürmək istəyən həvəskarlar, izləyicilər, sizlər üçün Bərdə maşın bazarında bezdetal bir dənə 06 çəkirəm. Maşının yəni bezdetallığını mən sizdə harda göstərə bilərəm? Fikir verin. Fikir verirsiniz. Baxın, fikir verin. Yəni bu maşında detal dəyişikliyi olmayıb. Məlumatları qeyd edəcəm. İli 1990-dır. Motor 03 korobka 4. Difirdə səs yox. Danqrat yerləri dəyişməyib. Görsünüz, göstərə bilərəm. Özü də münasib qiymətə. Maşın sahibi 4600 manata təklif edib maşını. Real alıcıya
təbii ki, maşının yanında endirim olunacaq. Maşın sahibinin nömrəsini qısaca qeyd edeyim, sonra maşını ətraflı çəkib göstərim. 050 595 89 99. Maşın sahibinin adı Sahib əmmimizdir. Maşına Göyçay ərazisində baxmaq mümkündür. Bəh, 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 bəh. Maşının qapının abifqalarından tutmuş, maşının sidenkasından tutmuş, Opel ayaqaltıları. Baxırıq. Baxın. Yəni maşının bayaq göstərmişəm. Danqrat yerləri dəyişilməyib. İndi stəkan yerinə nəzər yetirin, stəkan yerinə. Baxın. Svarkadan söz gedə bilməz. Baxın. Görürsünüz? Və gəldik sürücü tərəfdən salona. Hər dörd qapı üzlənib. Belə deyə, abifqalar yığılıb. Şit maşın sahibinin istəyinə uyğun üzlənib. Görürsünüz? Və gəldik mühərrik yerinə. 03 motor 5 korobka, 4 korobka 03 motordur. 03 motor çox adam bilir ki, necə motordur da. Yəni el arasında yer cırmaqlayan motor deyirlər. Yəni sür getsin. Akkumulatoru yaxşı vəziyyətdə, motor yağ yemir. Baxırıq. Maşın belə deyək də əsl cavan maşındır. Al, sür. Ən əsası isə bez detaldır. Bir daha qeyd eləyirəm. Bez detal. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibi, Sahib əmmimizin nömrəsini qeyd eləmişəm. O nömrəyə zəng vuraraq bu maşına həm yaxından baxa bilərsiniz, həm də belə deyək, ətraflı məlumat ala bilərsiniz. Hörmətli YouTube izləyiciləri, 06 həvəskarları, sizlər üçün Bərdə maşın bazarında sarı rəngli bir dənə Vaz 2106 markalı avtomobili çəkib göstərəcəm. Rəngi ilə məni özünə cəlb elədi. Belə deyək də, maşın sahibi qısa bir məlumat verdi ki, zavoddur. Yəni dəyişilən detalı yoxdur. Amma qısa bir məlumat da alacaq əmmimizdən. Salam aleyküm əmi bir daha. Bazar olsun. Allah qorusun. Bəd nəzərdən saxlasın. Qısa bir məlumat. İli 83-dür. 83. Motoru nədir? Motor 01. 01. Korobka 4. 4 Mosta, yəni onların hamısı idealdır. Mosta səsi yoxdur. Motor yağ yemir. Korobka atmır. Xadavoy sistemi necədir? Super. Super vəziyyətdədir. Belə bugünkü bazar qiyməti neçəyə demisiniz? 3600. 3600-ə demisiniz. Yəqin ki, pul lazım. aha, ehtiyac var pula. Orada endirim olunacaq. Yəqin ki, cüzi bir endirim eləyərsiniz. Eləyərsiniz. Telefon nömrənizi işləyəmi? 51 Aha. 948 481. 051 948 4081. Adınız? Niyazi. Niyazi əmimiz. Əmizən, harda baxmaq olar? Dəqiq, istəyirsən biraz belə qırağa çəkil. Yox, Azərbaycan hansı bölgəsində? Hansı ərazisində? Tərtər rayonu. Tərtər əhalimizə salam. Əmi, dediniz pul lazım. Yəqin ki, barterə getməlisiniz hər hansı bir maşına. Ehtiyac var pula. Adınız bir daha? Niyazi əmmimiz. Deməli, Niyazi əmmimizdən məlumatları aldıq. Maşınımızın ili 83. Maşın çox cəlb edici maşındır deyə artıq baxıcıları, baxanları da var. Maşınımızın ili 83. Motor 011 korobka 4. Maşın sahibinin verdiyi məlumata görə maşında heç bir problem yoxdur. Zavod detalları üstündə. 3600 start qiyməti. Real alıcıya endirim olunacağını qeyd elədi maşın sahibi. Baxırıq, maşın həqiqətən cəlb edici vəziyyətdədir. Baxırıq, çox ideal vəziyyətdədir maşınımız. 20 nömrə iləndir. Gəncə əhalisinə salam olsun. Maşına da tərtərdə baxmaq mümkündür. Tərtər əhalimizə də salamlar olsun. Ümumiyyətlə Azərbaycanın bütün bölgələrinə atəşli salamlar olsun. Bir dənə qaldıraq bunu. Aha. Motorxana maşallah, maşallah. Mən biləni Niyazi əmi, motorxanaya rəh dəyməyib. Çünki mən elə hiss elədim. Motorxanaya rəh dəyməyib.
Baxırıq akkumulatoru yeni, motorda yağ yeməyi. Belə kapotun içinə də bəli, rəng dəyilməyib, öz rəngidir. Belə Niyazi əmmizdən məlumat aldıq. Mən də özüm də qeyd elədim. Sizə də bu maşın maraqlı gələrsə, Niyazi əmi nömrə qeyd elədi. O nömrə ilə zəng vurub maraqlana bilərsiniz. Bu 06 haqqında. Hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, 99 həvəskarları, özünə yaxşı 99 alıb sürən həvəskarlar, izləyicilər videoya diqqətlə baxaq. Bir dənə 99 çəkirəm, metallik. Amma maşın sahibindən məlumat alacağıq. Salam əleykum atam, bazar olsun. Aleykümselam, sağ olun. Hə, ya Allah, başla. Maşın 98-ci ilindi. Aha. Yəni motorunda, karofkasında problemi yoxdur. Motor 2 ayda yığılıb, karofkasının 15 karofkasıdır. Peridoku təzə yığılıb. Aparaturası, hər bir şey, manından patolonuna qədər 2 qat beşimlik olunub. Qapı inabufkaları təzə yığılıb. Aha. Ekran? Ekranı zavod gözü Öz ekranıdır. ekrandır. Yəni Qiyməti qiyməti 5000 deyirik. Deyir. Real alan olsa, yəni endirim olmaz. endirim olacaq. Bəli. Telefon nömrə işte. 070 627 2300. Adın? Məhəmməd. Məhəmməd. Göçədə baxmaq olar. Bəli, olar. Hansısa maşından barter maraqlıdır Məhəmməd. Yoxsa nağd Xeyr, satış? nağd satış. Pula ehtiyac Pula ehtiyac var, ona görə satırıq. Deməli Məhəmməd qardaşdan məlumat aldıq. İli 98. Motor, korobka, xodovoy sistemi əla. Problemsiz. Ekran özünküdür. Dəyişilməyib. 01 seriyasına, Abşeron əhalisinə buradan atəşli salamlar olsun. 5000 start qiymətlə bu günlərin bazardadır. Məhəmməd qardaş qeyd edir ki, real alıcıya endirim olunacaq. Salon səliqəli, ay maşallah. 1 2 3 4 2 4 5 6. Belə Chevrolet ayaqaltılar. Bu qapının gözləyməsin də o cəhddən problem olmağı. Chevrolet ayaqaltılar. Ondan yuxarı kavralit. Bir dənə baxıq. Ay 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 ay. Bəli, kabriolet. Belə deyək, bam. Deməli, bir dənə də belə çəkək. Gördüyünüz Altı kimi. hətta cəmi kraskasını Beləmi? 6 maşın sahibi Məhəmməd qardaş qeyd edir ki, gəmi kraskası ilə kraskalanıb. Salondakı maşallah olsun, göz dəyməsin, səliqəlidir. Ya Allah! Baxırıq. Magintola, ayaqaltılar, ay maşallah, ayaqaltı işıqlar belə deyək. Magintola, Sony magnitofon, gördüyünüz kimi. Həm AUX, həm flash kartı dəstəkləyir, həm də disk. O magnitofonları elə çox tapmaq olmur ha. Üçü birindədir. Bilə Məhəmməd, qaldıraq da. Qaldıraq, mühərrik yerin. Qaldıraq, çəkək. Mühərrik yeri göründüyü vəziyyətdədir. Gül kimi, çiçək kimi. Bəli. Ekranda, Ondan təmiz motorxana kimsə ekranda iş getməyib. Belə öz dəyişilməyib. 5000 start qiymət deyildi. Real alıcıya endirim olunacaq. Sizə də maraqlı gələrsə, Məhəmməd qardaş telefon nömrəsi qeyd elədi. O nömrə ilə zəng vurub maraqlana bilərsiniz bu 99 haqqında. Hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, 99 həvəskarları. Sizlər üçün Bərdə maşın bazarında qara rəngdə Vaz 21 099 markalı avtomobilin çəkişini eləyəcəm. Məlumatlar da özüm verəcəm. Maşınımızın ili 94'tür. Motor, korobka, xodovoy sistemi əla. Ekranda belə deyək, iş getməyib, özünküdür, problemsiz. Bugünkü bazar qiyməti 3800. Real alıcıya endirim olunacaq. Maşın sahibinin nömrəsi 010 811 14 67. Maşın sahibinin adı Ayaz. Maşına Göyçayda baxmaq mümkündür. Barter maraqlı deyil. Bəlkə də maraqlı gələ bilər. Maşın sahibinin özü ilə maraqlarını soruş. Aldı üstüm 4 dənə, arxada kolonka. Şibala qaç. Magintola öz yerində. Oturacaqlar üzlənib. Xatırladaq ki, maşınımız veteran maşınıdır. 44 günlük vətən müharibəsində iştirak eləmiş bir həm belə deyək, veteran maşını deyəndə qazimizin maşınıdır.
Bu bir dənə. Ay, sağ ol. Baxırıq. Belə. Gəldik. Belə. Və gəldik. Bir dənə yol verək. 95 Və keçək. Baxırıq. Motorxana belə vəziyyətdə. Ekran çəkim göstərim. Belə çəkdim, göstərdim. 27 seriyası Xaçmaz əhalisinə salam olsun. Sizə maraqlı gələrsə bunu 99 maşın sahibinin qeyd elədiyim əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında. Hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, 07 həvəskarları, özünə ideal 07 alıb sürmək istəyən izləyicilərimiz videoya diqqətlə baxın. Sizə bir dənə cavan stili ideal vəziyyətdə bir 07 çəkib göstərəcəm, amma maşın sahibindən, qardaşımızdan məlumat alacağıq. Salam əleykum qardaş. Bazar olsun. Məlumat alaq zəhmət olmasa. Maşın 2011'dir. 2011. 2011. Aha. Yəni udarsız, vuruqsuz, motor karofka, mostu ideal vəziyyətdə, təkərlər təzə, akkumulyator təzə, salonu ideal vəziyyətdə. Aha. Maşında demək olar ki, detal bir dənə qusok başlı bez detaldır. Aha. O bir tərəfdə qusok baxım boyda bir detal dəyişir. Dəyişilib. O da yəni detal sayılmır da, tam Aha, detaldır. başa Onun düşdüm. üçün maşın bez detal sayılır. Başa düşdüm. Qiyməti nə demisiniz? Qiyməti 8,5 deyirəm, real alıcılarla razılaşmaq olar. Razılaşır. Telefon nömrəsi işte. 050 895 79 79. Adın? Adım Ruslan. Ruslan. Harda baxmaq olar Ruslan? Bərdən istənilən yerim. Bərdə rayonunda baxmaq. Ruslan hansısa maşınla barter maraqlı olar? Yoxsa nağd satış mı? Yəni yox, fərq eləməz. Belə olar vardır, amma yəni ancaq Rus maşın modellərindən də, yəni sana deyim ki, misal üçün 06, 07, 17 ili 015. ay salda belə. hə, Priora da olsa olar. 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 Ya Allah, indi başlayaq özümüz deməyə. 2011. Bez detal. Bir dənə göstərəcəm sizə. Aç. Bu bağacı da açılan Ruslan. Deməli bez detal bir dənə sağ tərəfdə göstərəcəm sizə. Krelin burnu dəyişilib, başqa heç bir yeri dəyişilməyib. Bazar qiyməti hal-hazırda 8000 yarım. Real alıcı endirim olunacaq. Bax, Ruslanın dediyi yer buradır. Bax, bu boyda belə yeri dəyişilib. Başqa heç bir problemi yoxdur. Baxırıq. Göstərik. Mən keçim sizdə. Maşında bir dənə qusok turbo dəyişir. Baxırıq. Pioner Magintola 2 dənə belə deyəm kolonka yerində və bu da maşınımızın mühərrik yeri. İnjektor motor, akkumulyator, yeni motor yağ yemir, karobka atma, difinin də səsi yoxdur. Qiyməti də dedim, sizə də maşın maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsini zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında. Hörmətli YouTube izləyiciləri, Niva həvəskarları, sizlər üçün Bərdə maşın bazarında qara rəngdə Niva çəkib göstərəcəm, amma qardaşımızdan bir qısa məlumat alaq. Salam əleykum. Aleykümselam. 2008. 2008. Arkası toplar rəncirə verdik olma. Aha. Tension papis, qapının S100-lü, alt kolonka, Aha. motor konfetti Qiyməti 8300-ə deyirəm. Deyirsən. Ağlamada aforotelik verəcəm, adını keçirəyəm. nömrəsiz demisən. Nömrəsi verir, başqa nömrəyə keçirəyəm adını. Adına falan nömrəni vermirsən. Adın nədir? Coşqundur. Coşqun, nömrə deyil, telefon nömrə. 051 Aha. 360 9605. Coşqun harda baxmaq olan maşın? Bərdədə. Bərdədə. Hansısa maşınla barterə gedərsən? Yox. Yox, naqla ehtiyac var. Deməli Coşqun qardaşdan məlumat aldıq. İli 2008. Saydı. S güzgülər, Wrangler faralar, arxa stoplar. Range Rover'ə yığılıb gördüyünüz kimi. Nömrəni çalışdığım qədər çəkmirəm. Deyib qeydiyyat nömrə nişanı çəkilməsi, maşın sahibi, yəni qeydiyyat nömrə nişanı üstündə verilməyəcək, amma başqa bir nömrə alınıb veriləcək. Belə. Hə, blank. Aç qaqa. Altı kolonka.
Hadi. Ne? Salon ideal. Gördüğünüz gibi barnerde yığılıb. Keşke birden qaldır orada. Mən qaldırdım, qalxmadı. Aha. Mühərrik yeri. Belə vəziyyətdə. İnjektiv hidravlikal rol. Yəni Coşqun, maşın sahibi Coşqun qardaşımız istəyə uyğun yığıb maşını. 8500. 8500 dedi. Real alıcıya indirim olunacaq. Sizə də bu Niva maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsi ilə zəng vurub maraqlana bilərsiniz bu Niva haqda. YouTube izləyiciləri, Vaz 21 115 həvəskarları el arasında 015 deyirlər. Sizlər üçün Bərdə maşın bazarında ağ rəngdə Vaz 21 115 markalı avtomobilin çəkisini eləyəcəm. Gəl yanıma. Maşın sahibi yanımızdadır. Üzünün görsənməyini istəmədi. Qısa bir məlumat alacaq. İlk öncə salam aleyküm, bazar olsun. Məlumat alaq zəhmət olmasa. 2009. Motoru, karovkası, xadavoy sistemi, ekranı. Ekran zavoddur. Zavoddur. Qiyməti nədir? Qiymət 800. 8300 manat. Real alıcıya indirim olunacaq. Olacaq. Telefon nömrə eşidək. 890 050 890 1038. 050 890 1038 adın Elmi. Elmin. Elmin maşına harda baxmaq olar? Harda istəsən. Yox, hansı ərazidə belə? Tərtər. Tərtər Bərdə zonasında baxmaq. Elmin hansı bir maşınla Bartelə gedərsən yoxsa Gedər. naqd gedə? Hansı maşın? 07 necə? 07-nin öz dəyəri yoxsa aşağı? Yox, aşağı. Aşağı üstündə pul almaq Bəli. şəhərinə pula ehtiyac var. Nömrə üstündə qalacaq Elmin. qalacaq. Nömrə üstündə qalacaq. Deməli Elmin qardaşdan məlumat aldıq. 2009. Ekran zavod. Maşının karovkası, motoru, xadavoy sistemi əla vəziyyətdə. Bez problem. 8000 Elmin 8300 dedim. 8300 start qiymət. Nömrə üstündə qalır. Real alıcıya təbii ki maşın yanında baxandan sonra indirim olunur, şirinlik olunur, ona hamı bilir. Salon səliqəli, ay maşallah, bunları mən çəkməsəm 1 2 3 4 5 6. Kolonka. Baxırıq belə. Və indi çəkəcəm. Nə elmi istəyirsən sən yük yerini qaldır. Mən də burdan ön şüşələr podyomnikdir. Bunu qoyduq kənara. Ya Allah. Bir dəqiqə gözlə. 223189 orijinal. Orijinal kilometraj. Magnetola öz yerində. Hə, aç onu bir dənə. Belə. Və gəldik. Maşının baxaq yük yerinə. Maşının yük yeri baxın belə vəziyyətdədir. Görürsüz? Belə vəziyyətdədir. Yağlanıb hamısı bəli. Yəni üzlənib belə deyək, yağlanıb qoyulub ora. Və bir dənə Elmin mühərrik yerində qaldırsın, çəkək. Mühərrik yerinin rəng dəyişməyib. Bax görünür, bilirsiniz, baxın. Baxın öz rəngidir. Maşın rənglənib, mən bilirəm. Üzdən üzə rənglənib maşınımız. Mühərrik yerində problemi yoxdur. Yağ yemir, hər hansı bir problem falan gözə çarpmır. Akkumulyator da yenidir. Belə çəkdik, göstərdik. Elmin qardaşına məlumatları qeyd elədi. Nömrəsini də qeyd elədi, telefon nömrəsini. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsini zəng vurub maraqlana bilərsiniz bu maşına. Hörmətli YouTube izləyiciləri, BMW F30 həvəskarları, sizlər üçün Bərdə maşın bazarında BMW F30 markalı avtomobilin çəkisini eləyəcəm. Məlumatları da özüm qeyd eləyəcəm. Deməli maşınımızın ili 2013-cü il istehsalıdır. 2 motor, polnu full. Maşında heç bir problem yoxdur. Deyiliş qiyməti 20.000. Real alıcıya indirim olunacaq. Maşın sahibinin nömrəsi 050 456 99 94. Maşın sahibinin adı Məhərrəm əmmizdir. Çəkək göstərək. Özüm də BMW həvəskarıyam, ona görə bu maşını çəkirəm sizin üçün. Qapısının arzusunda olan hər bir kəsə Allah Taala bu maşından qismət eləsin inşallah. Allahın köməkliyi.
İnşallah ki qismət eləyər. Baxırıq. Belə bilənə çəkilir. Bir dəqiqə. Baxın, belə bir çəkilir. Baxırıq. Ya Allah! Baxırıq. Gördüyünüz kimi ideal vəziyyətdə salon, pansiyanə işlək. Dörd şüşənin avtomatik qalxıb enməsi, yan güzgülərin qatlanması, yarasa yan güzgülər. Ay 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 ay, maşallah maşallah maşallah. Motor da ideal, problemsiz. Belə çəkdik, göstərdim. Məlumatları da qeyd elədim. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsindən zəng vurub maraqlana bilərsiniz. Bu BMW haqqında. YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, Topaş həvəskarları. Sizlər üçün Bərdə maşın bazarında Topaş markalı avtomobilin çəkisini eləyəcəm. Qardaş üzünün düşməyini istəmədi. Mən də çəkmirəm. Gəl də bura, hara gedirsən? Gəl bir məlumat verin. Gəlin bir öz məlumat. Gəl bura. Gəl bura. İlin salam verək kimi ilk öncə. Gəl yaxına gəl. Narahat olma. Narahat olma. Gəl. Birimiz gəlin. Gəl bura qaqa. Gəl sən bura. Salam verək kimi atam. Bazar olsun. Məlumat alan zəhmət olmasa. Məlumat bezdetal maşınıdır. 2004. 2004-dür. Bezdetal. Bezdetaldır. Rəng dəyən yerləri var. Rəng kraska üzdən üzə deyil. Üzdən üzə dəyibdir. Hər hansı bir problemi. Heç bir Hadaboy, problem yox, motor, heç bir karovka. problem yox. Qiyməti Motor sürü nədir? maşını 7000. 7000 deyilir. Razılaşma olacaq. Razılaşma olacaq. Telefon nömrəsi işte. Telefon nömrəsi 050 Aha. 578 Aha. 6308. Adı Adı Murad. Murad. Harda baxmaq olar? Bərdədə. Bərdədə. Nömrəni verəcək. Nömrə üstündə hədiyyə. Hədiyyə veriləcək. 2004 dedim, eləmi? 2004 bezdetal. Maşın üzdən üzə rəqslənir. Motor, karovka, xodavoy sistemi əla vəziyyətdə. Salon əla. Salon əla. Baxırıq. Bazar qiyməti bu gün olan 7000. Real alıcıya endirim olunacaq. Və bu maşını əsas, yəni mənim bu maşına yaxınlaşmaqda məqsədim, baxırıq bax. Üç yeri belə vəziyyətdədir. Əsas maşına mən yaxınlaşmaqda məqsədim nömrədir. Nömrə üzərində hədiyyə olunacaq. Nömrə üzərində hədiyyə olunacaq. Baxırıq sürücü tərəfdən. Salon belə. Və bu da maşınımızın mühərrik yeri. Belə. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin əlaqə nömrəsi ilə zəng vurub maraqlana bilərsiniz bu Topaş haqqında. Hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, sizlər üçün Bərdə maşın bazarında Vaz 2106 markalı avtomobilin çəkisini eləyəcəm, amma maşın sahibi qardaşımız yanımızdadır. Salam əleykum qardaş, bazar olsun. Məlumatları soruşum səndə. İli neçənci ildir? 97. 97. Motoru 03. Karovka 4-5 karovka. Difrində səsi yoxdur. Motor yağ yemir? Yox. Karovka atmır? Yox, Atmır. Qiymət nədir? Qiymət 5-5-ə deyil. 5500-ə deyir. Yəqin razılaşma olacaq. Telefon nömrəsi işte bir dənə. 050 Aha. 744 Aha. 85 84. Adı? Akif. Akif. Harda baxmaq olar Akif maşına? Bərdədə. Bərdədə. Hansısa maşınla barter maraqlıdır? Xeyr. Xeyr, 98 dedim ili. Bəli, Akif qardaşdan məlumat aldıq. İli 98, motor 03 karovka 5, difrində səsi yox. Motor, karovka, xodavoy sistemi əla vəziyyətdədir. Ağcabədi nömrəsi ilə də Ağcabədi əhalisinə buradan atəşli salamlar olsun. Baxırıq. Bazar qiyməti 5000, Akif 5500 dedin də qaqa. 5500 manat. Real alıcıya endirim olunacaq. Təbii ki, maşına baxdıqdan sonra. Bura bağlıdır. Buranı aça bilmədik. Nəsə. Start stop. Gördüyünüz kimi. Və hər iki yerinə nəzər yetirək. Maşınımızın
özəlliyin dedik. Baxırıq. Mühərrik yeri 03 motor yağ yemi problemsiz və belə çəkdim, göstərdim. Maşın sahibi qeyd elədi məlumatları, mən də təsəvvür elədim. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz bunun 16 haqqında.